Herkese salam. Kanalımıza hoş gelmişsiniz. Bugün sizlere çok yaxşı, effekti olan üz maskasını təqdim etmək istəyirəm. Bu maskadan mən özüm də istifadə etmişəm. İçində olan badam yağı və yumurta sarısı sayəsində dərini sanki yeni doğulmuş bir körpəninki kimi yumuşaq edən bu məsləhəti maskanı həftədə bir dəfə tətbiq edə bilərsiniz. Bizə lazım olan ingredientlər bunlardır. 3 çay qaşığı üyüdülmüş badam. Bunu yumurtanın sarısının üzərinə əlavə edirik. 1 2 3 və üzərinə 1 çay qaşığı badam yağı. Ve bir çay kaşığı da nemlendirici üz kremi. Ve hanımlar, bunları yaxşı karıştırırıq. Bunlar ben haftada bir defa ya iki defa istifadə edirəm. Çok geçen effekti olubdur. Üzü çok geçen gedir. Hakikaten de körpə dərsi kimi yumuşak, nemli kalır. Yaxşı qarışdırdıq. Və hazırdır maskamız. Gözlərin ətrafına gəlməyəcək şəkildə maskanı üzünüzə sürün. 15-20 dəqiqə üzə saxlayın. Qırışları azaldır. Daha hamar bir dərə əmələ gətirir. Xanımlar, videonu bəyəndisə, kanalımıza abunə olub bəyəni butonuna basmağı və rəy yazmağı unutmayın. Sağ olun.